Aysun İsmailovanın keçmiş həyat yoldaşı Eşkin Cəlilov və müğənnim Mürgan Ayxanın sevgili olduqları məlum olub. Bu barədə Magazin Plus verilişində sujet yayımlanıb. Proqramın əməkdaşları gecə saatlarında Eşkin və Mürganı məkanların birindən birlikdə çıxarkən görüntülüyüblər. Onlar sevgili olmalarıyla bağlı suallara rədd cavabı verməyiblər. Mürgan Eşkin olduğu yerdə danışmayacağını bildirib. Bizə öyrədiblər ki, kişi olan yerdə xanım danışmaz. Eşkin isə bu iddiaları özünə məxsus şəkildə cavablandırıb. Subay qızdı, subay oğlana. Bunun heç kimə aidiyyatı yoxdur. Özümüz bilərik. Nə olsa biləcəksiniz. Ayxan ləqəbli müğənni ən çətin günlərdə yanında Eşkinin olduğunu vurğulayıb. Bircə onu deyə bilərəm ki, ən çətin günlərimdə Eşkin yanımda olub. Qeyd edək ki, Eşkin bir neçə ay öncə müğənni Aysun İsmailova ilə münasibətlərinə son qoyub.